Bugün bir grup D18 təşkilatının üzvləri olmaqla gənclər Ukraynaya dəstək üçün səfirlik önündə aksiya təşkil ediblər. Onlar Rusiyanın Ukraynaya sərhədlərini aşaraq bu ölkənin ərazisini zəbt etməklərinə qarşı olduqlarını bildiriblər. Aksiya insidentsiz başa çatıb. Və buna görə də biz Demokratiya 1918 tərəkatının üzvləri və mən sədri olaraq Ukrayna xalqına qarşı dəstəyimizi ifadə edir və ən səmimi hisslərlə onlarla birlikdə olduğumuzu bildirir. Slava Ukrayna! Slava Ukrayna! Bu məsələdə Azərbaycan hökumətinin mövqeyini düşünürsünüz? Bu məsələdə çox təəssüflər olsun ki, biz Rusiya ilə müttəfiqliyimiz bizim bu sahədə olan bir mənalı mövqeyimizi qoymağa imkan vermədi. Və biz çox təəssüflər olsun ki, bu sahədə Ermənistan və Gürcüstan qədər bir mənalı mövqe qoya bilmədik. Amma bunu dövlət səviyyəsində baş tutmasa da, biz özünə demokratik deyən, xalqların öz müqəddəratını həll etməsinə inanan və ərazi bütövlüyü prinsipləri çərçivəsində hərəkət edən demokratik təşkilatlar, hərəkatlar, partiyalar olaraq Ukraynanın yanında olduğumuzu bildirdik. Və biz bir vaxtlar bir araya toplanmışdı, bir ittifak yaranmışdı. Çox təəssüflər olsun ki, bu artıq ittifak zəiflədi və biz ola bilsin ki, Ukraynaya birbaşa dəstək ola bilirik. Amma biz gələcəkdə istər Ermənistan, istər Gürcüstan, biz Ukraynadakı hadisələri susmamalıyıq. Çünki Ukrayna, bu təkcə Ukraynanın işğalı deyil. Bu, Rusiyanın, Putin Rusiyasının işğalçılıq siyasəti, yenidən SSR-ni bərpa etmə siyasəti və bunun nəticəsində də dövlətləri öz, belə deyək, əhatəsinə, caynağına keçirmək siyasəti ki, bu, uzun müddət Azərbaycana üçün də sirayət eləyib, Ermənistan üçün də sirayət eləyib, Gürcüstanın birbaşa sirayət eləyib və artıq başqa bir ölkə bunun qurbanı olmamalıdır. Ukrayna bunun qurbanı olmamalıdır. Siz hansı siyasi təşkilatıydınız? Mən Все переживают. Я, давайте я вас буду фотографировать, если вы пришли поражать Украину, я, вас, я сделаю фото. Хорошо, вы не против? Давайте вы встанете здесь, я сделаю фото. Bu konu tepkili. Abla, benim adım var.